17 cihazdan en sayıcısı NASA'dır. Təsadüfi seçilmiş 2 cihazdan birinin NASA'z olması ihtimalı 34'de 15 olarsa enin en kiçik kıymeti tapın. En sayıcısı NASA'zdır. Deməli NASA'z yazıram. NASA'z en sayıcısı. Bir de saz yazıram. 17 dənəsidir. En sayıcısı NASA'zsa 17 çıx en sayıcısı olacaq saz. İkisi seçilir. Birinin nasaz olma ihtimalini soruşur. Deməli ikisini seçirsə, biri saz olacaq, biri nasaz. İndi birinin nasaz üçün seçim sayısı olacaq kombizon n-dən 1. Saz olması seçimlerin sayı olacaq kombizon 17 çıx n-dən 1. Ümumi əlvişaların sayı bunların hasili olacaq, bunların hasili. İndi 17 dənəsindən ikisini seçirəm. Bu da bütün mümkün halların sayı. Bölünsün. Bütün mümkün halların sayı 17'den 2 bərabərdir 34'də 15. Daha bunu həlləməyəcəm. Bunu sadələşdirsəz 2 cavab alınır. N-in biri 5, digəri 12 alınır. Bizdən N-in kiçik qiymət soruşduğu üçün cavabımız 5-dir. A və B məntəqələrindən eyni zamanda qarşı-qarşıya 2 velosipedçi yola düşdü. Onların hər biri 1 saata A və B arasındakı məsafənin altında biri qədər yol gedir. Velosipedçilər neçə saat sonra görüşəcəklər. Deməli, X saat sonra desəm, deməli, birinci X saat sonra yolun X bölü 6 hissəsini gedir. Digər də yolun X bölü 6 hissəsini gedir. X-in getdiyi yol olmalıdır 6'da 6. Yəni tam olmalıdır. Sol tərəfdə ortaya məxrəc 6'dır. Sürətləri toplayıram 2x bərabərdir 6'da 6. Buradan görünür ki x neçədir? X-imiz 3'dür. Yəni cavab A variantı. İlk n həddin cəmi sn bərabərdir 5n çıx 3n kvadrat üstü ilə verilən ədəd hissələr üçün A12 çıx A7-ni tapın. A12 çıx A7 bərabərdir 5D. Yəni hissə fərqinə bərabərdir. Hissə fərqinin daha doğrusu 5 hissəsinə bərabərdir. Ona görə də mən nə edirəm burada? Birinci A1-i tapıram. A1 S1-ə bərabərdir. S1-ə. 1 yazsaq n-in yerinə 5 çıx 3 2 A2 bərabərdir S2 çıx A1 deməkdir. S2 n-in yerinə 2 yazsaq 10 2 yazanda burada n-in yerinə 2 yazanda 12 çıx A1 çıx 2. A2 bərabərdir buradan alınır. A2 mənfi 4 alınır. Mənfi 4. Deməli, A1-imiz 2-dir, A2-imiz isə mənfi 4-dir. Sislə fərqini tapıram burada. Sislə fərqi D bərabərdir, A2 çıx A1. Yəni, mənfi 4 çıx 2, mənfi 6. Sislə fərqi mənfi 6. Bizə də 5-də lazımdır. 5-də mənfi 6-ya vursaq, 5 vur mənfi 6, nəticə olacaq mənfi 30. Yəni, cavab B variantı. Növbəti sual. Qrafiki verilmiş fx funksiyasının tərs funksiyası olan gx funksiyası üçün gk çıx 3 bərabər 0 olarsa k-nı tapın. Baxın, fx ilə gx birinin tərsidir. Deməli, gk çıx 3 0 isə deməli f0-ımız k çıx 3 olacaq. F0-ımız. F0-ımız da 5-dir. F0-ımız da 5-dir. Deməli, k çıx 3 bərabərdir 5-ə. K bərabərdir 8. Cavab D variantı. Q kub çıx 7 Q kvadrat üstəgəl 5 bərabər 0 olarsa 3Q üstəgəl 15 böl Q kvadrat ifadəsinin qiymətini tapın. Burada hər tərəfi birinci Q kvadratına bölsəm alınır Q çıx 7 üstəgəl 5 böl Q kvadrat bərabər 0. Buradan alınır Q üstəgəl 5 bölünsün Q kvadrat. Bərabərdir 7. Bu ifadələrdən
ifadənin içərisindən 3 mütləq xaricə çıxarsaq, 3 q üstə gəl 5 böl q kvadrat bərabərdir 3 vurulsun 7. Nəticə olacaq 21. Cavab D variantı. Növbəti sual. Funksiyasının törəməsinin x bərabərdə mənfi pi bölü 24 nöqtəsindəki qiymətini hesablayın. Funksiyamız cosinus 4-cü qüvvətdən 2x çıx sinus 4-cü qüvvətdən 2x. Əvvəlcə bu funksiyanı bir sağlaşdırək. Yazıram cosinus kvadrat 2x çıx sinus kvadrat 2x. Bir de bunların cəmləri. Sinus kvadrat 2x. Kvadratları cəmi 1'dir. Kvadratları fərqi isə cosinus 2 alfanı verir. Yəni cosinus 4x. Cosinus 4x. Deməli fx bərabərdir. Fx bərabərdir. Cosinus 4x. Cosinusun törəməsi. F törəmə x bərabərdir. Cosinusun törəməsi sinusun mənfisi ilə. Bir de x əmsal 4 olduğu için olacaq mənfi 4. Sinus 4x. Sinus 4x. İndi qiyməti bizə verib. Mənfi pi bölü 24. Mənfi 4 vur sinus 4 vurulsun mənfi pi bölü 24. Bu da bərabərdir. Mənfi 4 vurulsun sinus mənfi pi bölü 6. Sinus tək funksiya olduğu için mənfi çıxır qarşıya. 4 olur müsbət. Qabada da mənfi deyə müsbət olur. 4 sinus pi bölü 6. 4 vurulsun sinus pi bölü 6. Yəni 30'da 2'də 1 deməkdir. Və nəticə olur 2. Cavab C. Z bərabərdir A plus BI. Kompleks ədədi üçün AB 5 və Z vuru Z'in qoşulması 26 olarsa A plus B cəminin müsbət qiymətini tapın. Z vuru Z'in qoşulması bizə verir Z'in modulun kvadratını. Z'in modulu da kök altında A kvadrat plus B kvadratdır. Deməli bu bərabərdir A kvadrat plus B kvadratına. Deməli A kvadrat üstəl B kvadrat bərabərdir 26'ya. 26'ya. Bunu yazırıq bu şəkildə. A üstəl B'nin kvadratı çıx 2AB bərabərdir 26. AB hasılı 5'dir. Yerinə yazsaq A plus B'nin kvadratı çıx 10 bərabərdir 26. A plus B'nin kvadratı bərabərdir 36'ya. A plus B bərabərdir plus minus 6. Müsbət qiymət soruşduq üçün cavabımız 6'ya bərabərdir. Bərabər hündürlükdür. Silindir və konusun həcmləri nisbəti 16 bölü 3'dür. Onların ortacıları, radiusları nisbətini tapın. Deməli, silindirin həcmi V bərabərdir pi RS'in kvadratı vur H. Hündürlükləri eynidir. Konusun həcmi isə V S yazıram və K yazıram. Pi vuru 3'də 1 pi konusun həcmi 3'də 1 pi RK kvadrat vur H. Hündürlükləri eynidir. Bunların nisbətlərini yazıram. V S bölü V K bərabərdir. Bunları böləndə H'lar gedir, pi'lər gedir. Alınır 3 RS kvadrat bölünsün RK kvadrat. 16'ın 3'ə verib. 16'ın 3'ə. Yəni VS bölü VK 16 bölü 3. 16 bölü 3 bərabərdir. 3 RS kvadrat bölü RK'nın kvadratı. 3 məxrəcə vurulur. 16'ın 9'a nisbəti bərabərdir. RS kvadrat bölü RK'nın kvadratı. Kök alsam. Deməli, RS bölü RK olacaq 4'ün 3'ə nisbəti. Yəni, cavab Y variantı. Növbəti sual, 9-cu sual. Limitini hesablayın. Bu tipdə sualların eyri. Sürətdə məxrəci də n-ə bölürəm. N-ə bölsəm, kök 6 ifadəni isə n kvadratına bölməliyəm ki, yəni n-i yazırım kök 6-da n kvadrat. Buna görə alınır. 5 üstə gəl 3 bölü n kvadrat. 6 böl n məxrəci də n-ə bölsək demək kök 6 ifadə olduğu üçün kökdə n kvadratına böləcəm 45 çıx 3 böl n kvadrat 5 böl n
En sonsuzluğa gedir. En sonsuzluğa getdiyi üçün 6 bölü n 0'a yaxınlaşır. 5 bölü n 0'a yaxınlaşır. 3 bölü n kvadrat 0'a yaxınlaşır. 3 bölü n kvadrat 0'a yaxınlaşır. Və nəticədə qalır bizdə kökdə 5 bölü kökdə 45. Bu da bərabərdir kök altında 5'in 45'ə nisbəti. Kökdə 9'da 1. Burada da kök çıxır 3'də 1. Yəni burada cavabımız C'dir. A, B'ye paralel, bucaq 1 çıx, bucaq 2, 40 dərəcə olarsa, bucaq 2'ni tapın, deyir. Deməli, bu bucaqla bu bucaq qarşılıqlı bərabərdir. Burada 1 olacaq. Bucaq 1 ilə bucaq 2'nin cəmi 180'dir. Daxili bir tərəfli bucaqlardır. Bucaq 1'in yerine yaza bilərəm, 40 dərəcə plus bucaq 2. Yəni, bucaq 1'ə mən, bucaq 2'yə mən x desəm, x desəm, bucaq birimiz olacaq 40 dərəcə üstəl x. Gətirib yerinə yazsaq 40 dərəcə üstəl x üstəl bucaq 2-yə x demişəm. Əvvəl 180 dərəcə. 2x bərabərdir 140 dərəcəyə, x bərabərdir 70 dərəcə. Yəni x-imiz burada 70 dərəcədir. Yəni bucaq 2 oldu 70 dərəcə. 3 üstü x bərabərdir 15 olarsa x'in tam hissəsini tapın. 3 üstü x 15 isə loqarifmə görə yazıram ki x bərabərdir loqarifm 3'dən 15. Loqarifm 3'dən 15 yerləşir. Loqarifm 3'dən 9 ilə loqarifm 3'dən 27 arasında. Burada nəticə 2'dir, burada nəticə isə 3'dir. Deməli bu ədəd 2'dən 3 arasında yerləşdiyi üçün tam hissəsi olacaq 2. Deməli, ifadəsini çox əllinin standart şəklində göstərin. Burada nə fikirmək lazımdır? Bu ifadəni mən buna vursam, bizə verəcək A kub çıx B kubu. Yəni, 3x'in kubu çıxılsın Y'in kubu. Yəni, 27x kubu çıx Y kubu. Bu ifadəni də, üstündən qara xəttini çəksəm, bu ifadəni də bu ifadəyə vursam, mənə verəcək A kvadrat çıx B kvadrat. Yəni 27x kubunun kvadratı çıx Y kubunun kvadratı. Üstəgəl qırağda 3-də 1 x kvadratını x-ə vuranda x kubu Y. 27x kubunun kvadratı bizə verir 729 x üstü 6 çıx Y üstü 6 üstəgəl 3-də 1 x kub Y. Yəni cavabımız budur. 729 Y variantı da cavabımız. Bərabərsin həllinin 2-5 parçası olması üçün B və C parametrin ala biləcəyi qiymətlərin cəmi tapın. Bu şəkildə olanda, bu şəkildə yəni kiçik bərabər 0 olanda bərabərsin həlləri həmişə köklərin arası olur. Köklərin arası. Deməli 2 ilə 5 burada kökdür. Kökləri cəmi 2 ilə 5-in cəmi bərabərdir ikinci həddən sonra əksi. Yəni 3b çıx 11. Kökləri hasil isə sərbəst həddə bərabərdir. 6c çıx 2. Birincidən alınır. 3b bərabərdir 18-ə. İkincidən alınır. 6c bərabərdir 12-yə. B alınır 6, c alınır 2. B və C parametrini ala biləcək qiymətlərin cəmi 6 ilə 2-nin cəmi cavab olacaq 8. RS bərabərdir D, çevrənin diametri. RS diametridir. PQ və TU isə bu diametrlərə paralel vətərlərdir. Bu diametrlərə paralel vətərlərdir. PQ bərabərdir TU. O da bərabərdir 6'da 5D olarsa vətərlər arasındakı məsafəni D ilə ifadə edin. Yəni, burada nə deməkdir? PQ ilə TU vətərləri bərabərdir və diametrin 6'da 5 hissəsinə bərabərdir. Deməli, vətərlər bərabərdirsə, bu mərkəzdən vətərlərə qədər olan məsafələr də eyni olacaq. Yəni, bura X isə, burada olacaq X. Burada X. Bu mərkəz nöqtəsini O deyirəm. Onu
Eğer çünen birleştirsem, bu olacak radyus. Radyus da diametrin yarısı. Diametre d olduğu için bu olacak d bölü 2. Şimdi PQ, diametrin altta 5 hissesidir. Diametrin altta 5 hissesi. Burada h diyorum. HQ de PQ'nun yarısıdır. Yani burada OH vektörün orta perpendikülerlidir. Yani vektörü yarıya bölür. HQ de PQ'nun yarısı olduğu için HQ de olacak neçə? 12'de 5'de. HQ 12'de 5'de. Artık ben x tutabilirim buradan. Pitagor terimi tətbiq etsem x kvadrat üstelik 12'de 5 d'nin kvadratı beraber d bölü 2'nin kvadratı. X kvadrat üstelik 25 d kvadrat bölü 144 beraberdir d kvadrat bölü 4. X kvadrat beraberdir d kvadrat bölü 4'ü yazıram. 36 d kvadrat bölünsün 144. Sıkılsın 25 d kvadrat bölünsün 144. Bu da beraberdir 144'te 11 d kvadrat. X beraber kök alsak d kökte 11 böl 12. Bu x'ti. Bizden ise vektörler arasındaki mesafe. Vektörler arasındaki mesafe 2x'ti. 2'ye vursam olacak. Bizde 2'ye vursak olacak d kökte 11 böl 6. Cevabımız d kökte 11 böl 6. Cevap B variantı. İki rəqəmli ədədin təkliklərin sayı onların sayından 3 dəfə çoxdur. Bu iki rəqəmli ədədin onun rəqəmləri fərqinə hasıl 234 olarsa bu ədədi tapın. İki rəqəmli ədədə deyirəm A, B. Bu olsun iki rəqəmli ədəd. İndi təkliklərin sayı onların sayından 3 dəfə çoxdur. Yəni B bərabərdir 3A. Bu iki rəqəmli ədədin, yəni A, B-nin onun rəqəmləri fərqinin hasili. Rəqəmləri fərqinin hasili. Yəni B çıxaya hasili. B adam böyük olduğu için B çıxaya yazıram. Bərabər 234. İndi AB. Bizim AB nəyə bərabərdir? AB bərabərdir 10A plus B. B də 3A olduğu için yerine yazsam olacaq 13A. Yəni AB oldu 13A. 13A vurulsun. B 3A'dır. Yerine yazsam alınacaq 2A. Bərabər 234. A'nı A'ya vursa A kvadrat. 234'ü de 26'ya bölsem 9. A kvadrat 9. Demek A neçədir? A 3'dür. A 3 ise B de olacak. 3 defa 3 9. Bu ədəd tapın. Bu ədəd A B idi. A 3'dür B'de 9. 39. Cevap D. Bir təpəsindən çıxan diyanların sayı 17 olan düzgün qabarıq çoxbucalın daxili bucağını tapın. Deməli, bir təpədən n çıxır, 3 sayı diagonal çıxır. Bərabərdir 17-yə. N bərabərdir 20. Deməli, tərəf sayı 20-dir. Tərəf sayı 20-dirsə, bir xarici bucaq olacaq 360 dərəcə böl 20. Bu da bərabərdir 18 dərəcə. Xarici bucaq 18 dərəcədirsə, daxili bucaq da 180 dərəcədən çıxıram 18 dərəcəni. Bizə verəcək 162 dərəcə. Daxili bucağın xarici bucaq qonşudur. 162 dərəcə. Funksiyasının təyin oblastını tapın. Burada nəyə fikirmək lazımdır? Deməli, burada əsas arcosinus. Arcosinus, bura mən birinə A desəm, A yerləşir mənfi 1 ilə 1 arasında. Gətirib yerinə yazıram. Burada yerinə yazsaq mənfi 1 kiçik bərabər ln kök altında x plus 4 o da kiçik bərabər 1. Təbii ki burada kök altında x plus 4 sıfırdan böyük olmalıdır. Sıfırdan böyük. Yəni buradan çıxır ki x mənfi 4-dən böyük. İndi burada nə edəcəm? Hər tərəfi baxın hər tərəfi. Deməli ln y qüvvətindən yazsam bax mənfi 1-i yazıram ln 1 bölü y kiçik bərabər ln kök altında x plus 4 o da kiçik bərabər 1-i də yazıram ln y.
ELN, baxın, əsas 7 birdən böyükdür ELN-də. Deməli, işarə dəyişməz. 1 bölü Y kiçik bərabər X plus 4-dən. O da kiçik bərabər Y-dən. Hər tərəfi kvadrata yüksəlsən, 1 bölü Y kvadrat kiçik bərabər X plus 4. O da kiçik bərabər Y kvadratı. Hər tərəfdən 4 çıxsam, 4 çıxsam, 1 bölü Y kvadrat çıx 4 kiçik bərabər X. O da kiçik bərabər Y kvadrat çıx 4. X mənfi 4-dən böyük, bu şərti onsuz da ödəyir bu X. Deməli, həllimiz olacaq Y variantı. Vektorlar arasındakı bucağı tapın. Vektor arasındakı bucaq, birinci skalar hasılı tapıram. A vektorundan B vektorunun skalar hasılı bərabərdir. 0, 0, 0 oranında 0 eləyir. 3, 3, 3, 3 oranında 3, 3, 3, 3. 0, 1 oranında 0. Skalar hasılı olduğu 3, 3, 3. A vektoruyla B vektorun modullar hasılına baxıram. A vektorun modulu 3'dü. B vektorun modulu köşkte 3'dü. Yine modları hasılı oldu 3 köşkte 3. Bu vektör arasındaki bucak kosinüs alfa bərabərdir. Onların skalar hasili bölünsün modulları hasili. Modulları hasili. Skalar hasili 3 köşkte 3. Modulları hasili 3 köşkte 3. Nəticədə alınır burada 1. Kosinüs 1'dirsə, deməli kosinüs 1'dirsə, demək kosinüs 1 aldıq. Burada cavab niyə çıxmadı? Bir baxaq. Hesabı səhv eləmədik ki, 3 köşkdə 3 sürət. Burada 1 də var. Burada səhv eləmişəm. Hesablama burada səhv eləmişik. Deməli, bu hissəsini silək. Modulları hasili. Deməli, B-nin modulu B-nin modulu 2 edir. 2. Və nəticə alınır 6. Ona görə kosinus alfa bərabərdir. Yəni, skalar hasili 3 köşkdə 3. Bölünsün modulları hasili 6. Yəni köşkdə 3 bölü 2. Kosinus köşkdə 3 bölü 2-dirsə, bucağımız kosinus köşkdə 3 bölü 2-ni alır 30 dərəcədə. Yəni cavab D. Tənliyin köşkləri hasını tapın. Modul x çıx 4, 5x çıx 1 bərabərdir 1-ə. Deməli, burada nəyə baxmaq lazım? Birinci, əsas 1 ola bilər. Birinci istənilən qiymət 1-dir. Buranın x çıxır 5. Əsas mənfi 1 ola bilər. Mənfi 1-in də modul 1 olduğu üçün, yəni nəticə yenə 1 olacaq. Və buranın x çıxır 3. Qüvvət 0 ola bilər. Burada x çıxır 0, onda 2. Köçləri hasili soruşur. 5 vur 3 vur 0, onda 2. Bu da bərabərdir 3. Köçləri hasil oldu 3. R radiuslu çevrə hipotenuzu C olan düzbucaqlı üç bucağın daxilinə çəkilmişdir. 2 R C 13 ədədləri ədədi silsilə əmələ gətirərsə, üç bucağın perimetrini tapın. Deməli, ədəd silsilədirsə, R-in 2 misli, R-in 2 misli bərabərdir C ilə 2-nin cəmi. C ilə 2-nin cəmi. C-nin də 2 misli, 2C bərabərdir R ilə 13-ün cəmi. R ilə 13-ün cəmi. İndi burada mənə lazımdır C. Birinci C-ni tapmaq. 2 R bizə verir. Deməli, ikinci tənişdən R bərabərdir. R bərabərdir 2C çıx 13. Gətirib birinci tənişdə yerinə yazsaq. Burada yerinə yazsaq 2 R lazımdır. 2-yə vuranda 4C çıx 26. Bərabərdir C üstəl 2. 3C bərabərdir 28-ə. C olacaq neçə? 3'te 28. C'ni tapdıq 3'te 28. İncə burada R'i tapaq. C 3'te 28'de. R de beraber gelip yerine yazsaq. Yerine yazsaq. R de alınacak. Neçə? 3'te 28 yerine yazsaq. Görə. 3'te 17. Abi benim səhv eləyici. Dəqiq baxaq. 2 R beraberdir. 3'te 28. Üstte gel 2. 2 R bərabərdir 3'te 34. R bərabərdir 3'te 17. R'de 3'te 17.
İndi digər tərəfdən də A plus B çıx C bərabərdir 2R. 2R. A plus B bərabərdir 2R. 2R'imiz 334. 334. Plus C. C'miz de 3'te 28. 3'te 28. Bu da beraberdir 3'te 62. Perimetre de A plus B plus C'dir. 3'te 62. 3'te 28. C 3'te 28'dir. 3'te 90. Bu da 30. Yani cevap burada D variantı. Tənasübün orta hədlərinin cəmi 11, kənar hədlərinin hasili 6 olarsa, bu tənasübün orta hədlərinin kvadratı cəmi tapın. Deməli, yazıram burada A bölü B, C bölü D. Deməli, orta hədlərinin cəmi, B ilə C-nin cəmi, B ilə C-nin cəmi verib 11. Kənar hədlərinin hasili, yəni A vur D verib 6. Bu tənasibin orta hədlərinin kvadratı cəmi. Yəni B kvadrat plus C kvadratı soruşur. Bərabərdir. B plus C'nin kvadratı çıx 2BC. Bu da bərabərdir. B plus C 11'dir. 11'in kvadratı çıx. Tənasibin əsas xassəsi. Kənar hədlərin hasili orta hədlərin hasilinə bərabərdir. Yəni AD 6-sa BC də 6-dır. Çıx 12 olacaq. 121 çıx 12. Bu da bərabərdir. 109. Cavab. A variantı. A parametrin hansı əngsi tam qiymətində tənin kökü 3'ten böyük deyil. Tənin kökü 3'ten böyük deyil. Yəni tənin kökü x deməkdir. Yəni x 3'ten 2'si bərabərdir. X 3'ten 2'si bərabər. X 3'ten 2'si bərabərdirsə, indi tənin kökünü buradan tapsaq, tənin kökü. Tənin kökünü tapmaq üçün a plus x bərabərdir. Yazıram 8a çıx 25 bölünsün a çıx 3. A 3'ten tabii ki farklıdır. Her tarafı a çıx 3'e bölünür. Burada da x beraberdir. X beraberdir. 8 a çıx 25 böl a çıx 3. A çıx 3 çıx a. Çıx a. Gəlin burada x'in yerine yazsaq. X'in yerine burada yazsaq. Alınır 8 a çıx 25 a çıx 3 çıx a. Kiçik bərabər 3. Onların da hər birini sağa keçirsəm alınacaq. A üstə gəlir 3 çıx 8 a çıx 25 böl a çıx 3. Böyük bərabər 0. A çıx 3 ortaya məxrəc. A çıx 3-ü a plus 3-ə vuranda alınır a kvadrat çıx 9. Çıx 8 a üstə gəlir 25. Böyük bərabər 0. Sürətdəki ifadə a kvadrat çıx 8 a üstə gəlir 16. A çıx 4'ün kvadratı deməkdir. A çıx 4'ün kvadratı bölünsün A çıx 3 böyük bərabər 0. Kvadratdır. Nəticə mənfi ola bilməz. Deməli, məxrəc A çıx 3 böyük 0 olmalıdır. Deməli, A 3'dən böyük olmalıdır. A 3'dən böyük. A parametri hansı əngsi tam qiymətdir? Yəni, cavab burada 4'ə bərabərdir. ABCD düz bucaqlısının A təpəsindən bu düz bucağın müstəvisinə AM perpendikuları qaldırılmışdır. M nöqtəsindən düz bucağın digər tərəflərinə qədər olan məsafələri 6, 7 və 9 olarsa AM parçasının uzunluğunu tapın. AM parçasının uzunluğu. Deməli, məsafələrə baxaq. Məsafələri bizə verib 6, 7, 9. 6, 7, 9 verir məsafələri. Deməli, məsafənin biri bura olacaq 6, digəri o biri tərəf olacaq 7. Şəkili biraz çevirim daha rahat görünsün deyə. Deməli, burada məsafənin biri YC-dir bura 6. O biri tərəf YA 7, ən uzun tərəf olan YD-dir, bu da 9'dur. Bu da perpendikulyardır X. X-i soruşur bizdən. Bura mən A deyirəm, burada B deyirəm. Buradan görünür. X kvadrat üstə gəl A kvadrat bərabərdir 36. Yəni 6'nın kvadratı. X kvadrat plus B kvadrat bərabərdir 7'nin kvadratı. Diagonal da BD de kök altında A kvadrat plus B kvadratdır. X kvadrat üstə diagonalın kvadratı. A kvadrat plus B kvadrat bərabərdir 9'un kvadratı. Bizdən X soruşur.
x soruşturduğu için bu ikisini tərəfdə toplasam alınır 2x kvadrat üstə gəl a kvadrat üstə b kvadrat bərabərdir nəyə? 36 ilə 49-un cəmi 85. Burada alınır x kvadrat üstə gəl a kvadrat plus b kvadrat bərabərdir 81. Tərəf tərəfə çıxsam x kvadrat bərabər alınır 4-ə, x alınır 2. Yəni burada cavabımız 2-yə bərabərdir. Düz prizmanın oturacağının katetlerinden biri 6 olan düz bucaklı üçbucaktır. Prizmanın oturacağının sahesi, yan sahetinin sahesinin 25 faizi, hündürlüğü 4 olarsa onun oturacağının sahesini tapın. Prizmanın oturacağı düz bucaklı üçbucaktır. Katetlerinden biri 6, diğerine A deyirəm, hipotenuza C deyirəm. Prizmanın yan sahetinin sahesi, S yan bərabərdir. Oturacağın perimetri, yəni 6 üstəgəl A üstəgəl C, vur hündürlük. Vur 4. Oturacağın sahəsi katın hasının yarısıdır. Yəni 6 vur A'nın yarısı. Bu oturacağın sahəsidir. Yəni 3A. Oturacağın sahəsi de oturacağın sahəsi. Yəni 3A nəyi verir bizə? Aha. Deyir ki, prizma oturacağın sahəsi yan sahətinin sahəsinin 25%'dir. Yəni yan sahətinin sahəsinin 25%'dir. Yəni 25% 3A olan ədəd 12A'dır. Yəni 12A. Deməli, S yanda 12A olacaq. Onda 12A bərabər yazıram. Burada 6 üstəgəl A üstəgəl C vur 4. Buranda nə alınır? 4-ə bölsək 3A bərabərdir 6 üstəgəl A üstəgəl C. C bərabərdir 2A çıx 6. C-ni tapdıq. İndi isə Pifaqor teoremini tətbiq eləsək 6-nın kvadratı üstəgəl A-nın kvadratı bərabərdir C kvadratı. C de buradadır. 4A kvadrat çıx 24A üstel 36. Bunlar islah olunur gedir. 3A kvadrat çıx 24A bərabərdir 0. A 0'dan fərqdir. Hər dəfə A'ya bölə bilərəm. 3A çıx 24 bərabərdir 0. A 8. A 8. Oturacağın sahəsini soruşur. Oturacağın sahəsi 3A'dır. 3'ü de 8'e vursam 24. Cavabımız 24'e beraberdir. Uyğunluğu müəyyən edin. Deməli, sinüs mənfi 1'i alır. Mənfi 1'i alır. Mənfi 90 plus 2 pika'da. Yəni x bölü 2 bərabərdir. Mənfi 90 üstəgəl 2 pika. X bərabərdir. Alınır buradan. Mənfi pi üstəgəl 4 pika. Sonra keçək. Kosinus 2x mənfi 1. İkinciyə. 2x bərabərdir. Kosinus mənfi 1'i alır. Pi üstəgəl pika'da. Her tarafı 2'ye bölsem pi bölü 2 üstel pika. Nihayet keçer növbətsinə. Tangens. Tangens köşkü 3'ü alır. 60'da. 60'da. Yəni pi bölü 3 üstel pika. Her tarafı da 3'ye vursam pi üstel gel 3 pika olacaq. Pi üstel gel 3 pika. İndi bizə deyir ki, burada ən kiçik müsbət kökü pi bölü 2'dir. Pi bölü 2 2'ye aiddir. Bu birincidir. Bu ikincidir. Bu da üçüncü. Ən kiçik müsbət kökü pi bölü 2'dir. Yəni 2'ye aiddir. 2'ye A variantı. Ən böyük mənfi kökü mənfi bölü 2'dir. 1'e aiddir. A'ya 0 versək. Ən böyük mənfi kökü çıxır. Mənfi pi bölü 2. 1'e B. Ən böyük mənfi kökü mənfi pi'dir. Mənfi pi. Mənfi pi. Üzr istəyirəm, bunu səhv yazdıq. Çünki bunun həlli aşağıdadır. Həllər aşağıdadır. Həllər aşağıdadır. Deməli, ən böyük kökü mənfi pi bölü 2-dir. Mənfi pi bölü 2 2-yə aiddir. 2-yə B. Ən böyük mənfi kökü mənfi pi-dir. Mənfi pi 1-ə aiddir. 1-ə C. Ən kiçik müsbət kökü pi-dir. Ən kiçik müsbət kökü pi-dir. 3-ə aiddir. K-ya 0 isə pi alınır. 3'e D. En kiçik müsbət kökü 3 pi'dir. 3 pi. En kiçik müsbət kökü 3 pi'dir. Baxaq. Elə bir şey de yoxdur. En kiçik müsbət kökü 3 pi. Elə bir şey. Hə, o var. 1'e aiddir. K'ya mən 1 versəm 3 pi alınır. 1'e aiddir. 1'e de Y variantı. Keçək növbəti.
kontrollarımız, ama bunları silmək zorundayıq. Buranı silək. Cədvəldə bir ailənin bir aydakı büdcəsi və xərcləri haqqında məlumat verilmişdir. Ananın maaşı yol xərclərinin 3 mislindən 295 manat çox. Ananın maaşı nə qədər? X. X yol xərcləri. Yol xərcləri Y-dir. 3Y, 3 mislindən 295 manat çoxdur. Evin ümumi büdcəsi xərclərdən 270 manat çox olarsa, evin ümumi büdcəsi deməli, atanın maaşı ilə ananın maaşıdır 2200. 2200 üstəgəl x. Ümumi xərclərdən, ümumi xərclər bunlardır. Bunları toplamalıyıq. Bunları şifahi toplamağı biraz risk eləmirəm. Toplayaq kalkulyatorundan, görə nə çıxır cavab. Deməli. Deməli, burada deməli bizdə var. Ümumi xərc, kommunal xərcləri 85. 85 kommunal xərcli. Sonra 1000 kredit xərcləri. 1000 kredit xərcləri. Ondan sonra gəlir 1267 qida xərcləri. 1267. Üstə gəl 523 də geyim xərcləri. 523 geyim xərcləri. 2875. 2875. Üstə gəl yol xərci Y-dir. 1270 manat çoxdur. 270. 270. İndi buradan nə alınır? Buradan artıq X bərabərdir. İndi burada X tapırıq. X. 2875-in üzərinə, 2875-in üzərinə 270 gəlib, 270 gəlib. 270 gəlib. Çıxırıq 2200-ü. 2200-ü. 945. Yəni x bərabər 945 üstəgəl y. X-in yerinə yazsaq burada 945 üstəgəl y bərabər 3y üstəgəl 295. 945-dən də 295 çıxacaq. 650 bərabər 2y. Y bərabərdir 325. 650-ni 2 bölünür 325. Bizdən ananın maaşı soruşur. Ananın maaşı nədir? X. X. Deməli, X tapmaq üçün indi 325-i 325-i vurmalıyıq 3-ə. Üzərinə də gəlməli nəyə? 295. 295. 1270. Deməli, ananın aylığı 1270 manat. Növbəti sual. Radiusları 2 santimetr olan 3 çevrə cüt-cüt xaricdən toxunur. Çevrələrin qövsələr arasında qalan işləmiş hissənin sahəsini tapın. Burada birləşdirsək bu şəkildə 3 bucaq əmələ gəlir. Bura 3, bura 3, burada 3, bura 3, bura 3. Üzr istəyirəm. 3 yazdım birbaşa. Radius 2 deyir. 3 çevrə olduğu üçün benim de 3 saxlamışam. 2, 2. Burada 2. Deməli, tərəf 4'dir. Bəli tərəfi 3 bıçaqdır. Bura 60 dərəcə. Bura 60 dərəcə. Burada 60 dərəcə. Deməli, 3 bıçağın sahəsindən 60 dərəcə, 60 dərəcə, 60 dərəcə. 180 dərəcədir. 3 dənə sektor oldu. 180 dərəcə olduğu üçün dairənin sahəsinin yarısını çıxacağım. 180 dərəcə. Deməli, 3 bıçağın sahəsi Vərtəli 3 bıçağda A kvadrat kökdə 3 böl 4. Çıx bir dənə dairənin sahəsinin yarısı. Yəni pi R kvadrat böl 2. Bunu çıxmalıyam. Tərəf 4'dür. 4'ün kvadratı böl 4. 4 edir. 4 kökdə 3. Çıxılsın. Radius 2'dir. Radiusun kvadratı 4. Yarısı da 2. 2 pi. Yəni cavabımız bu şəkildə olacaq. Növbəti sualımız CAD bucağının AC tərəfi üzərində B AD tərəfi üzərində Y nöqtəsi elə qeyd olunmuşdur ki AC AC AD-yə bərabər AB AY-yə bərabər CBD CBD bu bucaq CBD bucağı DY DY DYC DYC olduğunu sifat edin. Yəni bu bucağın bərabər olduğunu sifat edin.
Bu rahat nəyə fikir veririk burada? Baxırıq. AC ilə AD bərabər olduğu üçün və AB ilə də AY bərabər olduğu üçün bu bucaq eyni olacaq. Eyni. Bu bucaqla da bu bucaq qarşılıqlı olduğu üçün bərabərdir. Baxıram. BC bura K deyirəm. BC K3 bucağı ilə K7 3 bucağının 2 bucağı eynidir. 2 bucağı eynidirsə buradan da artıq deyə bilərik ki, 3-cü bucağı Y bucağı ilə də B bucaqları da eyni olacaq. Vəssalam. Onda iş bitdi.